Yani buraya beton veriblər. Burada beton olmalıydı. Bu binanı kaldırmalıydı. Bir 4 sandı, 5 sandı. Hani indi? Palçıqdan sıvayı için yok, torpaqdan sıvayı. Biz hazırda Qobu Park 2 yaşayış kompleksinde Kristal Apşonunun inşa etmiş olduğu bina 17'nin karşısındayız. Vatandaşların bildirdiğine göre binanın möhkəmləndirilməsi ve dayanıklılığının artırılması məqsədiyle görülen tedbirler yeterli değil. Bizim bu bina 17. bina yaxşı vəziyyətdə deyil. O tərəfdə xeyli əyilibdir. Ona da tədbir görən yoxdur. Güya ki, elə bir betonu ki, bir binanı kaldıracak. Belə əyilən tərəfin kaldıracak, belə əyilən tərəfin kaldıracak. O da hani beton görsəni burada. Hemen aralanma gedir, durub yerində, hələ ki durub. Ona çıxa bilmirəm mən baxımda. Deyirlər ki, tərpənirsin. Gətirib ağzını dəbirlə bağlayırlar, göstərməsin çəkilişdə. Fövqəladanın işçi. Yergə dəyişək, deyirəm dəyişək. Qorxmuram. Binanı, yaşadığımız yeri. Yata bilmirik. Bana nəvələrimiz var, balaca-balaca. Heç özümüz o tərəfə duraq da, yaşımız biraz gelir. Ve bunlar yazıq deyil başına dönür. Belə bina tikərlər. Deyirlər tədbir görülür, bu tədbirin razısı. Tədbir bu daha başına dönür, nə bilim. Biraz orasını burasını sementlə doldururlar. Belə bina saxlamaq olar, valla nə deyim. Yetərlidir bu tədbir? Yox, xoşumuz gəlmir. Yəni qorxu içində yatırıq, valla. Bu binada həyat əhəmiyyətli, heç bir təhlükə yoxdur. Sakinlərin şikayətindən bağlı, onların narahatçılığından bağlı heç bir təhlükə yoxdur. Sakinlər evlərində rahat yaşaya bilərlər. Binanın yüngül oturması uzun müddətli altına su işləməsindən bağlıdır. Həmin su xəttləri binadan kənarlaşdırılıb. Tədbirlər görülüb. İndi də binanın dayanaqlığı yerində gələcək fəsadlardan qorunması üçün binanın ətrafına və altına neks olunur. Jet aparatı ilə. Binanın sütunlarının sökülməsi, çatlaması və yaxud da ki, binanın ortadan bölünməsi, bu o demək deyirdi ki, binanın alt hissəsinə sütunlar, betonlarla sütunlar düzərək həmin binanın yararlı olmasına səbəb verəcək. Yəni bu mümkün deyil. Bu cür işlərin, betonlamaların aparılması tam yararsızdır.